Hər birinizi Laçında salamlayırıq. 105 sayılı Laçın seçki məntəqəsində ölkənin hər yerində olduğu kimi saat 08:00-da növbədən kənar parlament seçkiləri açıq elan olunmuşdur. Əhali çox böyük sevinclə seçkilərdə iştirak edir. Çünki 32 il sonra onlar ilk dəfə öz doğma doğulduqları, böyüdükləri, əzəli torpaqlarında öz səs vermə hüquqlarından istifadə edirlər. Azərbaycan Respublikası Seçki Məcəlləsinin 5-ci bölməsində yer alan Azərbaycan Respublikasının Milli Məclisinə seçkilərin bütün prosedurlarına uyğun olaraq məntəqəmiz tam şəkildə təchiz olunmuş və seçkiyə hazırdır.